Biz bu günleri Vətən müharibəsində zəfər qazanan, əldə olunan, bax qələbədə payı olan həkim və müəllimimiz haqqında danışdıq. Bunların biri ağ xalatlı qəhrəmanımız idi, digər isə Azərbaycan müəllimi idi ki, məhz zəfər günlərində düşmənə layiqli dərs verdi. Döyüş meydanında özlərinin iştirakı ilə, şagirdlərlə birlikdə tarix yazdılar. Bunlar Biləsuvar rayonunun qəhrəmanları idi, Biləsuvarlı həkim və Biləsuvarlı müəllim haqqında danışdıq. Növbəti reportajımız isə Mübarizlər Yurdu elə digər bir müəllimimiz haqqında olacaq. Nazim Sadıqovdur, qazimiz, məktəb direktorumuz. Mən istəyərdim ki, əməkdaşlarımızın, həmkarlarımızın hazırladığı bax, reportajı izləyək, qəhrəman müəllimimizin döyüş yoluna birlikdə nəzər salaq. Biləsuvar rayonunda yaşayan Nazim müəllimi indi bütün Azərbaycan tanıyır. O da 44 günlük vətən müharibəsində rəşadəti ilə xalqımız üçün tarix yazan tarix müəllimlərindən biridir. Biləsuvarın Bağbanlar kəndində dünyaya göz açan Nazim Ağacanoğlu Sadıqov 1995-1999-cu illərdə Bakı Dövlət Universitetinin Tarix Fakültəsində ali təhsil alıb. Təhsil aldığı illərdə ona ehtiyatda olan zabit kimi leytenant xüsusi rütbəsi verilib. 1999-cu ildən doğulduğu kənd orta məktəbində tarix fənnini tədris edən Nazim müəllim artıq 10 ildir ki, həmin məktəbin direktorudur. 2020-ci ildə vətən müharibəsi başlayanda ehtiyatda olan baş leytenantın da müraciəti qeydə alınıb və döyüşlərə cəlb edilib. Mən uzun müddətdir hərbidən ayrılmışdım. Mən 2002-2003-cü illərdə Naxçıvanda insaylı hərbi hissədə xidmət eləmişdim. O dövrlə müqayisədə bizim ordumuz çox böyük inkişaf yolu keçib, peşəkar bir yol keçib. Mən hərbiçilərin peşəkarlığının şahidi oldum orada. Azərbaycan ordusunun necə yüksək peşəkarlığının, döyüş ruhunun olduğunu mən şahidi oldum. Düşmənin hücum planlarını dəf etmək üçün müdafiə döyüşlərinə qatılan tağım komandiri ilk günlərdən Xocavənd və Ağdam istiqamətində mövqe tutub. Oktyabrın 9-unda məxfi tapşırıq alan komandir öz dəstəsi ilə Xocavənddə düşmənin sahibləndiyi mühüm postları 3 günü gərgin döyüşlərdən sonra azad ediblər. Və bu döyüşlərin birində demək düşmən qəlpəsi ilə, minamiyyat qəlpəsi ilə qəlpəsi nəticəsində yaralandım. Bu xəsarət nəticəsində mənim sağ bilənk oynağım demək olar ki, dağıldı tam. Demək, iki barmağın vətəri üzülmüşdü. Peşəsini mükəmməl bilən Qazi müəllim bugün partaların arasında daha məğrur görünür. Şagirdlərinə şanlı tariximizi sevə-sevə öyrədir. Bu il məktəbin qalib olduğu Zəfər Vətənpərvərlik Klubu layihəsinin də rəhbəri Nazim Sadıqovdur. Qalib xalqın qalib müəllimi olaraq bu tarix dərsini tədris edirəm. Bugün şagirdlərimizə Qarabağ tarixini, ümumilikdə Azərbaycan tarixini keçəndə çox böyük fəxarətlə tədris edirəm. Ona görə ki, biz uzun müddətdir, 200 ildən artıq idi ki, Azərbaycan tarixində qələbə ilə nəticələnən müharibələrimiz olmamışdır. Müzəffər Ali Baş Komandan İlham Əliyevin səyi nəticəsində, Azərbaycan ordusunun yüksək hazırlığı nəticəsində nail olduq biz bu qələbiyə. Müəllim kimi fədakar olduğunu döyüş meydanında qəhrəmanlığı ilə təsdiqləyən qazimizin igidliyi də yüksək qiymətləndirilib. O ölkə başçısının müvafiq sərəncamı ilə cəsur döyüşçü medalı ilə təltif olunub. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aytunoğlu, Səhər Ekspresi üçün. Həmkarım Samir Qurbanova öz təşəkkürümü bildirirəm. Bugün qəhrəman müəllimlərimizdən biri haqqında bizi tanış etdi. Əlinə silah alıb döyüş meydanında əsgəri ilə tarix yazan Azərbaycan müəllimlərindən birini Nazim Sadıqovu tanıdıq. Allah ömür versin, işlərində daim Nazim müəllimə uğurlar arzulayırıq.